Bir dəqiqə. Çıxardırsınız burdan. Bu nə hərəkətdir? Bir dəqiqə. Bir dəqiqə. Əlbizi yığışdırın, vətəndaşı əl etmək olmaz. Aç buranı. Dünən günorta saat 15:00 radələrində Sumqayıt şəhərində 15 yaşlı babalar Familoğlu Məmmədov dənizdə batıb. Yaxınları bildirir ki, onlara uşaqların 4 nəfər olduğu və əlavə 2 nəfərin də onunla birgə batdığı deyilib. Uşaqlardan birinin meydi tapılıb, babalar Məmmədov və digər dostunun meydi isə hələ də Xəzərin sularında tapılmalarını gözləyir. Gün orta saatlerinde, arca saat 3-4 iradelerində bibim oğlu 15 yaşında babalar Famil oğlu burada batıbdı. Ondan əlavə 2 dənə də uşaq olubdu. Suda batan vəziyyətdə bu ərazidə batırlar. Birini xilas edildilər, çıxardıblar, fəhlələr çıxardıblar. 2 dənə uşaq, 15 yaşında uşaq burada batıblar. Fövqəladə gəlib biraz axtarıblar, axtarmıblar, onu bilməm. Bizə məlumat veriblər ki, meydiniz gəlir, yoldadır. Biz də gün batan vaxtlarına kimi gözləmişik, gəlmə söhbəti olmayıb. Bizə də gəlmişik, morqdan zaten məlumat almışıq. Yəni, batan hansısa bir uşağı və yaxud da məsələn cənazə oraya getsə, yəni gələcək oraya. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları sizə bildirdilər ki? Yox, Fövqəladə Hallar əməkdaşları bildirmədilər. Bizə sadəcə dedilər ki, adım familiyası ilə və ünvanınızı, anamızın məlumatını alıblar, göndərirlər evə. Sadəcə biz də getdik. Meydinizin gəlmək səbəbi sizə kim dedi? Sumqayıt şəhərin icra hakimiyyəti. Beləsvarda yaşayan Cəbrayıl icra hakimiyyətinə məlumat veriblər ki, Məmmədov babalar, Famil oğlu. Dənizdə batıb. Bizim də heç bir şeydən xəbərimiz olmayıb. Orada məlumat, oradan da icra hakimiyyətindən də məlumatı veriblər JK, JK-dən də ki araşdırıblar, qohumlara deyiblər, qohumlar da bizə zəng gəliblər. Bizə də qohumlar belə zəng gəliblər ki, bizdən məlumat istəyiblər, biz də soruşmuşuq, yəni elə bir şey yoxdur, olsa bizim xəbərimiz olardı. Amma sadəcə belə deyək də, heç bir məlumat olmadan bizə məlumat veriblər ki, da indi kim verdi, necə verdisə, onu mən dəqiq deyə bilmərəm, bizə məlumat verdilər ki, hal-hazırda cəsəd geri gəlir, Müşim qəsəbəsinə gəlir. Evlərində ünvanlarını biz gözlədik ki, saat artsa 8 iradələrində gördük, gəlmədi. Gedən morqdan da məlumat aldıq, dedilər ki, bura elə bir şey gəlməyib, özümüz yenə də gəldik bu əraziyə. Əraziyən gəlib topandan sonra, burada da bizə gəldi 2 dənə polis məlumat verdi ki, 3 dənə uşaq olublar, 4 dənə uşaq daha doğrusu. Biri burada oturub qıraqda çimməyib, 3 dənə uşaq girib çiməndə, biri batıb, batanda daşın zadının üstündə çıxıb oralarda, fəhlələr zatlar ipinə zadına çəkib çıxardıblar, buralarda işləyən fəhlələr. İkisi batıblar. Mərhumun bibisi oğlu Ovçuaq Akişiyev bildirir ki, aidiyyatı qurumlar məsələ ilə ciddi maraqlanmır. Onlara cəsədin morqda olduğu bildirilsə də, təhvil almaq üçün getdiklərində meydin orada olmadığı bildirilib. Əlavə edirlər ki, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri saat 9-dan sonra Xəzərdə axtarış edə bilməyəcəklərini bildiriblər. Biz bura gələndə artıq saat 9 olardı. Axşam tərəf saat 9 olardı. Onun burada da xilas edicilər zaten heç nə yox idi biz gələndə. Bizə dedilər ki, fövqəladə zəng elədik. Fövqəladəyə zəng elədik. Bizə dedilər ki, axşam vaxtlarından saat 8-dən sonra, 9-dan sonra bizim hansısa bir əraziyə çıxıb dənizə və yaxud da məsələn deyə girib işləməyə bizim haqqımız yoxdur. Biz girib işləmirik. Baxın, sizə məlumat verildi ki, cəsəd gəlir, artıq Müşkül qəsəbəsinə yaxınlaşır. Daha sonra isə baxdı, bir məlumat verilmədi. Siz bununla əlaqədə rəsmi olaraq Daxili İşlər Nazirliyinə müraciət etdinizmi? Bəli, müraciət etdik. Müraciət etdik. Onlar dedi ki, hal-hazırda axtarış davam edir, heç bir şey yoxdur. Bir nəfər xilas olub, iki dənə elə bir şey, batan yoxdur, tapılmır. Biz də bura gələndə burada iki dənə polisdən başqa heç bir şey insan görmədi. O polislər də bizim dalımızdan, arxamızdan buradan düşdülər. Mühafizə polisləri idi. Buradan bizim dalımızdan gəldilər yenilə bura. Yerin ünvanın bizə o gələ polislə məlumatını verdi ki, burada baxdıqlar. Polisə məlumat verdikdə Daxili İşlər Nazirliyinin ərazisi üzrə polis dairəsinin əməkdaşları gəlməli idi. Gəldilərmi? Bizimlə gəldilər. Biz burada qarşıladıq polisləri. Polislər gəldi, ünvanı göstərdilər ki, burada çimiblər, burada batıblar, həmin bu ərazidə. Fövqəladə zadiyyət nə yox idi, fövqəladəyə zəng elədik, dedilər saat 9-dan sonra biz işləmirik, getdik fövqəladəyə binaya girdik. Onlar da dedi ki, gedin neyin istəyirsiniz, yəni ki, hara şikayət edirsiniz, nə məlumat verirsiniz, kimə nə məlumat verirsiniz, yəni bizə aidiyyəti yoxdur, biz girməyirik. Ancaq gündüz gözünə gələ bilərik, səhər işıqlanan vaxtları. Bəs vətəndaş olaraq sizə məlumalı qalmır ki, cəsəd var, Beləsvardan yoldadır, gəlir və... Beləsvardan yolda xeyir, burada dənizdə batıb deyiblər. Dənizdən elə ki, çıxardıblar,
ünvanın yanında olan uşaqlar, onun sinif yoldaşları ünvanı verdiyinə görə ünvanına göndərirlər. Bu məlumatı vermişlər bizə. Vətəndaş belə sifar qeydiyyatındadır? Yox, elə bir ki, qaçqın qeydiyyatıdır, o burada müşkdə yaşayır. Biz də bura ikinci səbəb fövqəladədən bura bizə göndərdilər əraziyə ki, gedim dalınca məsələn lazım olan qurum gələcək. O da qurum zaten burada heç nə olmadı. Bir iki dənə polislər oldu burada. Bizim qovum uşaqlar da burada biraz spor aşollarından ki, yəni heç olmasa bizə işıq verən və ya da məsələn bir dənə köməklik eləyin ki, bu tapaq da meydin. Bu olmaz axı bir belə. Amma mən bir dənə onu demək istəyirəm ki, şəxsən orada fövqəladədə hər kim işləsin və ya ümumiyyətlə hər kim işləsin dənizdə batan insandır. Hansısa bir ananın ürək dağıdır. Hər elə bir dənə vəzifədə işləyən hansısa birinin evladı orada batsa, gecə gündüz dayanmazlar. Fırfıra kim fırlanarlar bura. Sadəcə belə deyə də səs-küy qaldıran yoxdur. Və yaxud da məsələn kiminsə gücü çatmır ki, bunlardan məlumat almağa və yaxud da bunlardan dəstək almağa. Yalandan yola verirlər ki, gedin saat 9-dan sonra biz işləmirik və yaxud da sabah sübh vaxtına gəlib əraziyə yenə də axtarış aparacaq, amma axtarışdan əsər əlaməti heç nə. Mən bura gələndə də güya axtarış olub ondan qabaq və yaxud da bir də sabah olacaq axtarış. Heç nə görmədim. Mən sadəcə burada bir 5-6 dənə polis gördüm. Onlar da ki, bəziləri qrajansk formada idi. Bu qədər.